Ստանի Հանրապետության ազգային անվտանգության ծառայության Երևան քաղաքի իտքին դüşən հərbçisinin atasına qarşı 30 min Amerika Birləşmiş Ştatları dolları məbləğində dələduzluq edilib. Faktla bağlı ölkənin Milli Təhlükəsizlik Xidməti Şirak Regional İdarəsinin əməkdaşları Yerevanda əməliyyat axtarış tədbiri keçirib. Məlum olub ki, erməni əskər 2-ci Qarabağ müharibəsində döyüşlərdə iştirak edib və itkin düşüb. Onun atasının etibarını qazanan dələduz isə oğlunun Azərbaycan əsirliyində olduğunu deyib. Xilas üçün itkin oğlunun atasından 30 min Amerika Birləşmiş Ştatları dolları istəyib. Milli Təhlükəsizlik Xidmətindən bildirilib ki, o əskər atasını xarici dövlətlərin müəyyən dairələri ilə əlaqəsi olduğuna inandırıb. Fırıldaqçı deyib ki, alacağı məbləğin 15 min dollarını Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinə verəcək. Qalan məbləğin isə müxtəlif məsələlərdə xərclənəcəyini bildirib. Sövdələşmənin daha etibarlı olması üçün o aldığı məbləği 2021-ci il fevralın 22-sində notarial qaydada sənədləşdirib. Milli Təhlükəsizlik Xidmətinin əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində Dələduz istədiyi məbləğin 15 min dollarını alarkən tutulub. Hadisə ilə bağlı cinayət işi açılıb. Onun başqa cinayətlərdə əlinin olub-olmaması araşdırılır. Qeyd edək ki, bu Ermənistanda itkin düşən hərbçilərin valideynlərini təşviq edərək, onlardan övladlarının tapılması üçün külli miqdarda pul tələb edilən ilk fırıldaqçılıq hadisəsi deyil. Turan Ədalət, Baku TV.